İsrail'in İran'ın nüve obyektlerine zərbə indirmə hüququ var və Beynəlxalq Atom Enerjisi Agentliyinin baş direktoru Rafael Grossi'nin bu hərəkətlərinin qanunsuz olması barədə bəyanatını rədd edirik. Bunu İsrail'in baş naziri Benjamin Netanyahu bildirib. Beynəlxalq Atom Enerjisi Agentliyinin baş direktoru deyib ki, İsrail'in İran'ın nüve obyektlerine hücumu qanuna ziddir. Hansı qanuna zidd? Açıqca bizi məhv etməyə çağıran İran'ın bizi məhv etmək üçün istifadə olunacaq dağıdıcı silahları hazırlamasına icazə var mı? Özümüzü müdafiə etməyə icazə var mı? Aydındır ki, bizə buna etməyə icazə verilib və biz buna edəcəyik. Netanyahu'nun sözlərinə görə, İsrail hər an İrana qarşı qəti addımlar atmağa hazırdır və heç kim güclü bu qərardan çəkindirməyəcək. Xatırladaq ki, İsrail təhlükəsizlik qüvvələri İranın müdafiə obyektlərinin hücumuna mümkün cavabı müzakirə edir.